Yanğın səbəbi odur ki, yollar daşqalçılıq idi, probka çox olurdu, ona görə də yandırdılar ki, yol böyüsün. Son illər ərzində Azərbaycanda müxtəlif irili xırdalı obyektlərdə və ticarət mərkəzlərində yanğınlar baş verir. Dekabrın 10-unda isə Yerohum ticarət mərkəzində iri miqyaslı yanğın baş verdi. Və bu yanğına səbəb nə idi? Ola bilər düzgün quraşdırılıb, ola bilər yox, amma səhlənkarlıq işlədənlərin özündən asılıdır. Yəni, səhlənkarlıq eləməsələr yanğın da baş verməz. Ya kontaktı açıq qoyurlar, ya ilibki nəsə elektriklə bağlı olur, ondan yanğın olur. Öz başıma da gəlib çünki. Valla, səbəb nə ola bilər? Səbəb ya kimsə yandırır, ya kimsə bir-birinin paxıllığını eləyir, belə şeylərdən olar. Ayrı bir problem yoxdur. Biz özünə yana bilməz o. Öz sahib. Onlar... Bəlkə də kimsə yandırır, bəlkə də kimsə bir-birinin acığını eləyir. Belə şeylər ola bilər, öz-özündən heç vaxt yana bilməz. Ən əsası təhlükəsizlik qaydalarına əməl olunmalıdır. Yəqindir ki, bu bir nəfərin yəni, diqqətsizliyinə başlanan bir şeydir. Və bir də yəqin ki, yolların tıxac olması yanğın söndürmə maşınlarının yəni, gecikməsinə səbəb olub ki, bu qədər yanğın. Geniş əraziyə yayılmışdır. Yəni, vaxtında çatması üçün yəni, hər obyekt sürətli çalışmaq lazımdır. Təhlükəsizliyə əməl olunmalıdır. Yol, yəni, maşınlar da, fövqəladə hallar maşınlarına yol verilməlidir. Tıxacın olması da biraz da bunu yuvandırmışdır ki, yəni, bu yanğın bu qədər geniş əraziyə yayıldı. Bu qədər, yəni, vaxtında yəni, hərəkətə keçirilsə, yanğının qarşısını təhlükəsiz almaq olardı. Sizcə yanğın baş vermə səbəbi nə idi? Niyə təhlükəsizlik sistemi düzgün? Yəqin səhlənkarlıq olubdur. Öz işçilərin səhlənkarlığından olubdur. Sahibkar olan səhlənkarlığından. Bəli. İşlərini düzgün qurmayıblar ona görə. Mən elə fikirləşirəm. Mənim xəbərim yox. Məncə buna səbəb insanların öz səhlənkarlıqlarıdır. Çünki adi bir şey deyim də, məsələn, əmlak sahibi özü əmlakının sığortalanması barədə və həmin baş verə biləcək fövqəladə hadisələrlə bağlı əvvəlcədən tədbir görmürsə, yəni nəticə olaraq da belə arzu olunmaz hallar baş verir. Mən elə gəlir ki, insanların öz məsuliyyətsizliyi səbəb olur bunlara. Məsuliyyətsizlik. Dövlət orqanlarının, hökumət orqanlarının hamısında olduğu kimi fövqəladə yəni Hallar Nazirliyində və digər nazirliklərdə nəzarət edici orqanlarda nəzarət eləmə mexanizmi çöküb. Korrupsiya olan bir yerdə nəzarət olmur. Və burada hər hansı standartlaşdırma ilə bağlı sənəd verirlərsə, bu pulla verilir və nəzarət olmur. Nəzarət eləyən insanlar da sadəcə başdan sovda olaraq burada nəsə yazırlar, qeyd edirlər və bu ilə də hər şey yekunlaşır və nəticədə də cəza çəkən kimlər olur? Adi sıravi insanlar, sahibkarlar. Fikirləşirəm, bilərəkdən olandı bu. Bilərəkdən. Yəqin əl verir, kiməsə lazımdır yandırmaq. Ki, öldürsün orada altdan görünən işlər, o necə gizli işlər ki, eləmirlər. Mənim fikirləşirəm ki, ona görə yandırırlar, elə ki, ört basır eləsinlər də. Başqa adı yoxdur axı bunun. Ancaq ört bastıra görə. Yanğın səbəbi odur ki, yollar daşqalçılıq idi, probka çox olurdu, ona görə də yandırırlar ki, yol böyüsün. Səbəb o idi. Ondan başqa nə ola bilər? Məncə yanğının başda bir səbəbi odur ki, bu ehtiyatsızlıqda nəsə olubdu da burada nəsə ehtiyatsızlıqda nəsə baş veribdi. Elektrik orada ona nə deyirlər, o elektrik qurğuları var. Onlar məncə biraz köhnəlib nəsə var, ona biraz baxıb, onu biraz dəyişdirmək, yerəmək lazım idi da ona.